səhhətində müşkül olan əzizlər var. Allah tezliyindən şifa inayət eləsin. Bildiyimiz kimi bu günlər 27 sentyabr Azərbaycan xalqı öz şəhidlərin anır, şəhidlərin anım günüdür. Mən istədim ki, elə bu mübarək gündə, cümə günündə söhbətimin əsas hissəsində bir neçə kəlmə əziz şəhidlərimizi yad eləyək və ehsan süfrəsi onların adına açılacaq. Allah qəbul eləsin, kimin nə zəhməti keçib, Allah qəbul eləsin. Və şəhidlər xiyabanı ziyarət eləmişik, inşallah yenə də möminlər ziyarətlərin davam eləyərlər. Şəhidlər bizim qürur yerimizdir. Şəhidləri yaddan çıxartmaq, yəni insan neyniyir, öz yaşadığı vətənin, torpağın, bağlandığı dəyərləri yaddan çıxardır. İnsan üçün yəni heç bir şey maraqlı deyil. Əgər öz şəhidini unudursa və bir xalq da öz şəhidini unutsa, onu yaşatmasa və o şəhidin zaten Allah yanında yaşayır. Allah yanında ki diridir. Allah yanında müqəddəs bir məqamdadır. Amma insan onları yaşatmaqla neynir? Əslində özü yaşayır. İnsan o dəyərləri diri saxlamaqla özü də diri qalır. Mənəviyyatı diri qalır. Bu mühüm məsələdir. 2020-ci ildə bildiyimiz kimi sentyabrın 27-sində erməni təcavüzünə təzədən biz məruz qalanda artıq illərləndir. Biz ermənilərin 30 ilidir bu cür, 27 ilidir biz stolların üstündə qalan qətnamələr, BMT, nə bilim, qətnamə ilə qəbul edirlər, özləri üçün danışırdılar, gedirdilər. Və bizim şəhidlərimizin hesabına biz neynədik? Həmən qətnamələri onların hesabına biz həyata keçirdik. Onların hesabına biz torpaqlarımızın bütövlüyünü bərpa elədik. Əgər bizim şəhidlər olmasaydı, əgər o canlar bu torpaq uğrunda, vətən uğrunda can verməsən, o vətən olmaz. Torpaq uğrunda can verməsən, hər işdə belədir, can istəyir səndən. Allah mütəal buyurur ki, nədir? Allah sizdən sizin canınızı, malınızı alır müqabilində cənnəti verir. Allah müqabilində bu cür verir. Və Allah mütəal ayədə buyurur: İnnəllaha iştara minəl mu'mininə ənfusəhum və əmvaləhum biənnə ləhumul cənnə. Cənnəti verər müqabilində yuqatilunə fisəbilillah. Allah yolunda vuruşurlar. Allah yolunda cihad müxtəlifdir. İnsan Allah yolunda elmi ilə cihad edir, insan Allah yolunda malı ilə cihad edir, insan sözü ilə cihad edir, insan əməli ilə cihad edir, insan müxtəlif formada biri də nədir? Canla olan cihaddır. Canla olan cihaddan insanlar çox vaxt nə olurlar? Qaçırlar. Hər insan canla o cihadı eləyə bilməyib. Can şirin şeydir. Sən o candan, o şirin canından keçəsən, o asan məsələ deyil. Bizim şəhidlərimiz bu canlarından keçdi. Quran buyurur ki, fəyəqtulunə və yuqtəlunə. Onlar ya öldürürlər düşməni, onlara qarşı vuruşan düşməni öldürürlər və yaxud da o cihadda nə olurlar? Özləri öldürülür. Öldürən də, öldürülən də hər ikisi buyurur, nədir burada? Cənnət əhlidir. Çünki məqsəd nədir? Məqsəd haqq uğrunda mübarizə aparmaqdır. Məqsəd öz haqqını bərpa eləməkdir. Allah mütəala buyurur ki, onlar diridirlər. Onlar ölü deyirlər, onları ölü sanmayın. Onlar Allah yanında ruzilənirlər, siz başa düşmürsünüz, siz dərk eləmirsiniz. Başqa ayədə buyurur ki, onlar diridirlər, Allahın yanında diridirlər. Baxın əzizlər, bu ayələr bizə başa salır. Buyurur ki, onların məqamı zaten Allah yanında bəllidir.
Amma biz öz şəhidlərimizi nə etməliyik? Daim yad eləməliyik. Biz şəhidlərimizi öz övladlarımıza tanıtdırmalıyıq. Bu şəhidlər bizim asayişimiz üçün, bizim rahatlığımız üçün nədir? Canlarını verdilər. Bunlar bu əziyyətləri çəkdilər. Bəli, burada təşəkkür bütün xidmət edən insanlara düşür. Fərq eləməz, kim nə cür, hansı formada. Hansı formada? Vəzifədə olan vəzifəsində düz əməl elədi, xidmət edən əskər əskərliyində düz xidmət elədi, zabit düz xidmət elədi və xalq olaraq da Azərbaycan xalqı bir daha bütün dünyaya göstərdi. O analar var, onlar çörək bişirirdilər, yemək bişirirdilər, göndərirdilər. O analar. O ağsaqqallar, yaşlılar öz pensiyalarından, məvaciblərindən ayırırdılar. O az olan pensiyasından da ayırırdı, aparırdı, ödəyirdi ki, mən bunu neyirəm, öz əskərimə dəstəyəm. Baxın, əzizlər, bunların hamısının nəyi var burada? Hamının payı var. Hamının. Sizin yadınıza gəlir, mən məhərrəmlik söhbətlərində bir cümlə işlətmişdim. Demişdim ki, o qapını açıb balasını içəri salan və Kərbəlaya buraxmayan da Hüseynin qatilidir. Burada da elədir. Balasını gizlədən, malın gizlədən, canın gizlədən, gizlənən ortaya çıxmayan burada qatildir. Amma bir qəpiyi ilə qabağa düşən onu bacarır, bir qəpiyi ilə qabağa düşür, bir məsələdə nədir, bir sözlə xidmət eləyə bilir. Bunlar hamısı bu işdə nədir? Bu Allahın buyurduğu işdə şərikdirlər. Allah buyurur ki, hamının payı var. Biz şəhidlərimizi daim yad eləməliyik, onların hər il anı məclislərini keçirtməliyik, biz onları daim yadda saxlamalıyıq və bildiyimiz kimi bizim şəhidlərimizin bir etiqadı var idi. O etiqad nə idi? Əbədiyyət etiqadı. O etiqad nədir? Şəhadət məqamı. O olmasaydı, əskərimiz orada vuruşmazdı. Bu belədir, bunu heç cür dəyişmək olmaz. O etiqadı olmasa, kimsə bilmirəm, indi etiqadı yoxdur, məcbur olar, qanun belədir, gedin vuruşun filan, ondan işim yoxdur. Amma o insanlar ki, könüllü, o insanlar ki, orada özünə vəzifə bilirlər, onlar vuruşurlar, şəhadət məqamını deyirdilər, biz qalsaq, diri qalsaq, qazi ölsək də şəhidik. Necə sevinirdilər, necə rahat idilər. Bu düşüncə, bu əqidə onlara başa salırdı ki, siz ölmürsünüz, əslində siz dirilirsiniz, siz əbədiləşirsiniz. Adamlar var idi, o qəşəng sözlər görürdüm onların dinindən, bizim şəhidlərimizdən. Deyirdilər ki, bax ona tarix dərsindən 2 alan uşaqlar indi tarix yazırlar. Həqiqətən belə idi, tarix yazdılar. Canları ilə, şücaətləri ilə tarixə düşdülər. Bir xalqın illərlə çəkdiyi əziyyəti, müsibətləri bizim Xocalı yaramıza neynədilər? Məlhəm qoydular. Bizim Qarabağ yaramıza neynədilər? Məlhəm qoydular. Balaca bir şeylər deyildi. Allaha and verək, izzət-i cəlalına, Allah mütəal bizim şəhidlərimizi rəhmət eləsin. Allah onların ruhları bizim üçün duaçı qərar versin. Allah nə qədər bu xalqın düşməni var, daxilində, xaricində, millətinə düşmən kəsilən Allah məhv eləsin. Allah and verək, izzət-i cəlalına, Allah mütəal mənəvi düşmənlərimizi məhv eləsin. Şəhidlərimizin ruhlarına ucalı bir salavat hədiyyə. Allahümmə sələ Dörd mühüm məsələ var bizim həyatımızda. 4 şeydən biz agah olmalıyıq. 4 şeydən agah olsaq, bizim 4 şeydə agahlığımız olsa, bizim həm ümidimiz olacaq Allah Müteala, Allaha qarşı biz nədir? Sui-zəndə olmarıq.
Allaha qarşı agəhlığımız olar və bizim həyatımızda doğru yaşamaqda bizə təkan verər. Onlar nədir? Birinci, Allahı tanımaqdır. Allahı sifətləri ilə tanımaqdır. Allahı tanıyasan ki, bu Allah Ərhəmər Rahimindir. Allah hər şeyə qadirdir, qüdrət sahibidir. Biz əgər Allahı belə tanısaq, biz Allahı bu cür tanısaqdır ki, o həmən varlıqdır, o qüdrət sahibidir. O Allah bir anın içində, bir dəqiqənin, neçə saniyələrin içində dəryanı bölür. O Allah neyniyir? Odun hərarətini oddan alır. O Allah ki, bıçağın kəsiciliyini ondan alır. Biz bunları dərk eləsək, Allahı bu cür tanısaq, bir hörümçə ilə ən zəif tor onun torudur. Onun torundan zəif tor yoxdur. Allah Quranda nə buyurur? İnnə avhənə beyt lə beytin ənkəbud. Ən zəif ev hörümçəyin evidir. Neyərsən, bir dənə bəndin qırarsan, bütün evi dağılar. Allah bunu dünyada qalalar tikib yapışan adamlar üçün misal çəkir. Allah deyir, indi mən eyni anda neynirəm? Ən o zəif varlığın vasitəsi ilə öz peyğəmbərimi, əzəmətli peyğəmbərimi neynirəm? Qoruyuram. Mağaranın ağzına göndərəcək, Allah onu bir tor quracaq, gələn düşmən də deyir, bura adam keçməyib ki. Bu qüdrətdə olan Allah, o qüdrətdə olan Allah, Allahlıq iddiası eləyən Nəmrudu bir balaca ağcaqanadın vasitəsi ilə öldürür, onun vasitəsi ilə məğlub edir. Biz bunu bu cür bilsək, Allaha ümidimiz çoxalacaq. Allahın əzəmətinə elmimiz olsa, ümid verər bizə. Allahın rəhmətinə bizim əgər elmimiz olsa, Allah kimləri bağışlayıb? Kimləri bağışlayıb Allah? Küfrün hansı məqamında olanları Allah bağışlayıb? Hansı pis günahları eləyənləri Allah bağışlayıb? Bunlar bizdə olsa, biz Allahı bu cür tanısaq, onda ümidli olarıq. Bizim ümidimiz itməyəcək. Biz ümidsiz harda oluruq? Şeytan harda gəlir? Yoxsa sən daha düzəlməyəcəksən. Orada gəlir. Şeytan harda gəlir? Həkim deyir ki, alınmayacaq. Bu mümkün deyil. Mümkün deyil, sən övlad sahibi olasan. Təbib belə deyir. Orada nə olur? Orada sənin ümidin qırılır. Onda sən ümidsiz olursan. Elədir. Amma sən bilirsən axı, Allah Quranda deyir ki, mən Məryəmə övlad verdim, heç onun atası yoxdur. Mən olmayan şeyi eləyənəm, mən yoxdan var eləyənəm. O yerdə ki, bəndənin əli yetişir, Allah buyurur, bəndə ona özü eləməlidir. Mən harada müdaxilə eləyirəm, sizin əliniz hər yerdən üzünəndə. Mən onda müdaxilə edirəm. Mənim əlimdə bu çətin deyil. İnsan bunu bir dərk eləsə, verirsə hikmətdir, verməsə də hikmətdir. Əgər Allah bunu mənə veribsə, bir hikməti var bunu mənə verib. Əgər Allah istəmirsə bu məndə olsun, demək yenə də Allahın bir hikməti var. Allah bunun məndə olmağını istəmir. Bu şeyləri insan düz dərk eləsə, onda ümidli olacaq. İkinci məsələ nədir? İkinci məsələ budur ki, biz onu tanımalıyıq, bilməliyik, öz bacarıqlarımızdan xəbərimiz olmalıdır, özümüzü tanımalıyıq. Özümüzü tanımalıyıq. Biz nəyə qadirik? Nə bacarırıq biz? Biz bir varlıq olaraq, bir bəndə olaraq nəyə qadirik, hara yetişə bilirik, nələr eləyə bilirik? Leysə ləhu sultanun aləl-ləzinə amənu deyir Allah. Belə deyir, deyirsən bu qədər qadirsən ha? Sən bu qədər qadirsən bunu eləməyə, birinci özümə deyirəm ki, zəiflik eləmişəm. Zəiflik eləmişik. Allah bizə deyirsən, bu qədər qadirsən, o şeytan sənin üstündə hakim ola bilməz.
Niyə sənin üstündə hakimdir? Leysə ləhu sultanun ələl-ləzīnə āmenū. İman gətirənin üstündə hakim ola bilməz. Hakim olursa imanını düzəlt, təftiş elə, qayıt, bax gör, sən bu suallara cavab tap. Sən nəyə qadirsən? Harada olmalıydın? Haradasan? Bu suallara cavab tap. Cavab tap ki, nə bacarıram? Mən nəyə qadirəm, amma hal-hazırda mən harada olmalıydım, mən haradayım. Bu 3 dənə suala diqqət eləməlisən. İkinci budur, insan özünü tanımalıdır. Mən nə varlığam, nə bacarıram, mən harada olmalıydım, haradayam, hansı vəziyyətdəyəm, bunu təftiş eləməlidir. İkinci budur, bu sənə ümid verəcək. Bu sənə ümid verəcək ki, sən nə edəyəsən? Özünü tanıyandan sonra ümid verəcək sənə, sən hərəkətə keçəsən. Üçüncü məsələ nədir? 3 ilə 4 əzizlər axirət və dünyanı tanımaq. İnsan həm axirəti tanısın, həm dünyanı tanısın. İnsan axirət, dünyanı tanısa, Allahı tanısa, özünü tanısa məsələlər həll olunacaq. Bizim problemimiz bilsən haradadır? Biz özümüzü tanımırıq. Biz Allahı tanımırıq. Biz tanımırıq. Şəxs olaraq tanımaqdan söhbət gelmir. Burada nəyə qadirsən, xasiyyətin nədir, hansı vəziyyətə düşəndə necə olursan, bu şeyləri insan özündə neynəməlidir? Araşdırmalıdır. Bunları araşdırandan sonra insan neynir? Yola çıxır, insan düzgün hərəkət edir. Biz axirəti tanımalıyıq. Və əgər diqqət eləsək, bunların ikisini tanısaq, məsələn, bir görürsən dünyadan köçür, dünyadan köçəndən sonra hamı narahat olur ciddi şəkildə, bərk narahatlıq keçirdir, görürsən həddindən artıqdır. Bunun müşkülü haradadır? Bunun müşkülü oradadır ki, bu aləmdən başqa aləm bu tanımır. Bunun gördüyü fəza, əhatə dairəsi yalnız və yalnız bu dünyadır. Yalnız bu gördükləridir. Səhər durdu, axşam oldu, yatdı, uşaq dünyaya gəldi, işə getdi, gəldi. Bunun aurası bundan ibarətdir, bundan qırağa çıxa bilmir. Yalnız bu dünyadan ibarət bilir. Ahirətə əqidə, düşüncə tamamlanmayıb, kamilləşməyib. Buyurur ki, bu dünya ilə məhdudlaşır deyənə ona görə də ümidi yoxdur. Ahirət düşüncəsi formalaşmır, ona görə də ümidi yoxdur. Belə bir dua var, biz namazda oxuyuruq da o duanı. Xəstələnəndə də deyir, neynə? Bu duanı oxu. Hədislər buyurur, xəstələnəndə də bu duanı oxu. Xəstələnmişəm, xəstələnəndə Allah neynir? Mənim günahlarımı təmizləyir. Allah məni paklayır, təmizləyir. Bu bir nemətdir. Bir var belə baxış edirsən, bir var başqa cür baxış edirsən. Niyə Allahın məndən düşmənçiliyi var, elə mən xəstələnməliyəm, nə olmalıdır, bu nədir elə mənim başıma gəlir filan. Biri də var, biri belə baxış edir. Baxın əzizlər, duada deyirik ki, Rəbbənə atina fid-dünya həsənə və fil-axirəti həsənə. İlahi, bu dünyada bizə yaxşılıq ver, ahirətdə verir. İmam Sadiq əleyhissalam buyurur, əslində siz 4 şey Allahdan istəyirsiniz. 4 şey istəmişsiniz Allahdan. O nədir? Rəbbənə atina fid-dünya həsənə, yəni ilahi, bu dünyada neynə? Fid-dünya əl-mə'aş vəl-husnul xuluq. Həzrət buyurur ki, sən bu dünyada Allahdan istəmirsən, sənə imkanat versin, bu dünyanın malın sənə nəsib eləsin, pulun olsun, imkanın olsun, bu dünya nemətin və bir də nədir? Husnul xuluq, gözəl əxlaq, daxili aləm. Bir də onu istəyirsən Allahdan. Bu 2 şey, dünyada bunu istəyirsən Allah. İmkanım olsun və nəyim olsun? Əxlaqım olsun, daxili aləmim pak olsun. Ədəb yox ha, əxlaq.
Çox vaxt səhv salırlar ədəblə. Məsələn, küçədə gedir, başını salıb aşağı, məsələn, naməhrəmə baxmır. Niyə baxmır? Qıraqdan bir də məni görərlər. Biri də var, daxili aləm pakdır, deyir ki, haramdır, baxmaq olmaz. Biri də var, belə baxır. Biri rüşvət almır, deyir, birdən görərlər, kamera qoyublar, mən rüşvət alsam çəkəcək məni, cəzalandıracaqlar, elədir? Biri də var ki, nədir, deyir, haramdır, olmaz. Haram da deməsi cəmaatın haqqıdır da, məsələn də, cəmaatın haqqıdır. Mən insanların haqqını qəsb edirəm, olmaz belə eləmək. Bu cür yanaşır, bu nədir? Bu daxili aləmin paklığıdır. Vurur, amma axirət ki deyirsən, ilahi, atina fid dünya həsənə və axirəti həsənə. Axirətdə həsənət nədir? Ahirette istediğin iki şey nedir? Buyurur ki, Rıdvanun minallah vel cennet. Allah'tan razılıq, Allah'ın razılığını kazanmak ahirette, bir de Allah'ın cenneti. Bu iki şey, bu dört şeyi deyir, siz ne edirsiniz? İki şey dünyada, iki şey ahirette. Siz bunu dua edirsiniz. Buyurur ki, bu cür dua edirsiniz. Diqqət edin, siz ahireti düzgün tanıyın. Diqqət edin, dünyanızı düzgün tanıyın. Dünyada həyatımız nədən ibarətdir? Anadan olduğumuzdan ta qəbr evinə kimi Quran ayəsi bizim üçün onu mərhələyə bölür. 5 dənə mərhələ sayır. O ki, dünyaya gəldin, qəbrə kimi gedəcəksən, insanın davranışı necədir? Quran ayəsi belə deyir. Baxın əzizlər, Bismillahirrahmanirrahim buyurur ki, İləmu innəməl həyatud dünya lə'ibun. Birinci nədir? İnsan dünyaya gəlir, insanın birinci körpəlik dövrüdür. Körpəsən. Sonra nədir? O uşaqlıq dövrü. Sonra bir yetkinlik dövrü. Sonra cavanlıq dövrü. Dolğunluq dövrü, sonra artıq neynirsən, yaşlaşırsan. Quran-ı Kərim isə bunları başlayır, bəzi insanlar deyir, bu cürdülər. İ'ləmu ənəməl həyatud dünya lə'ibun və ləhvun. Oyuncaqdır, əyləncədir. Birinci körpə oyuncaqla oynayır, sonra başlayır əylənməyə. Sonra budur. Sonra nə gəlir? Və təkəthuru və ləhmun və zinətun. Sonra nədir? Qız özünə başlayır bəzək vurmağa, oğlan başlayır saçını belə daramağa, saqqalını belə düzəltməyə, geyiminə baxır filan, cavanlıq vaxtıdır da bunun. Quran buyurur ki, növbəti mərhələdə bununla məşğul olur. Və təxafurun beynəkum. Sonra başlayırlar neynəməyə? Təxafur, məsələn, mən filan yerə qəbul olum, mən filan şeyi elədim, fəxir. Ondan sonra nədir? Fəxir dövrü gəlir. Bu dünyaya aid olan şeylərdir, əzizlər. Allah deyir, bunlar hamısı insanın təbii halıdır. Sən bunları kontrol eləyəcəksən, Allah dediyi kimi eləyəcəksən, bəli, yarışmalısınız, elmdə yarışmalısınız, universitetə girməlisən, nə bilim, magistr oxumalısan, doktorant olmalısan, alim olmalısan, yarışmalısan, amma təxafur yox. Mən, bu yox. Allah Muteala buyurur, sonra bu mərhələ gəlir. Sonra buyurur, və təkəthurun filə ənvali və lə-əvlad. Sonra başlayır neynəməyə? Mal dövləti çoxaltmağa, ailə, uşaq, nəvələr filan başlayır, başı qarışıb ancaq belə şeylərlə. 3 qismi insan var, deyir bu dünyada. Birinci qismi insan nədir? Həmrəng olan insandır. Sabit insan deyil. Nə olur, hansı vəziyyət olur, o vəziyyətlə həmrəng olur. Məsələn, namaz qılanı görəcək, ondan namaz qılacaq. Gedəcək orada mütrib hərəkətlərlə məşğul olanla nədir? O cür hərəkət edəcək. Biri məsələn pis işlərlə məşğuldur, o kuruğa belə deyim də, üzr istəyirəm, ora düşsə,
o cür hərəkət edəcək. Bura düşsə, bu cür hərəkət edəcək. Harada nə var, ondan o cür hərəkət edir. Bir dəfə mənə dedilər, filan kəs yaxşı molladır, siz yaxşı deyirsiniz. Dedim, niyə? Dedi, o toyda oynayır, siz oynamırsınız. Siz toya gedmirsiniz, nə bilim, toyda içki verilir, gedmirsiniz. Orada nə bilim, belə musiqi var, gedmirsiniz. Amma filan kəsə baxın. Görür, deyir, əməlli başlı oynayır da, atlanıb düşür də filan. Rəngə bürünə bilir də, hansı rəng istəyirsən, səni görəcək, əlin qoyacaq sinəyə. Salam aleyküm, filan mömindir. Keçdi o yana fasiqdir. Keçdi o tərəfə, nə bilim, zahiddir. Keçdi o tərəfə, nə bilim, biri ağzını açacaq, başlayacaq orada özünü, nə bilim, alim göstərəcək. Baxın, əzizlər, bu rəngə düşən insanlar üç cürdür. Bir rəngə düşən insanlar, bunlar çox xətərli həyatları var onların. Çox xətərli addımları var onun. Nəccaşi var idi, Nəccaşi. O Nəccaşi yox ha, müsəlmanlar ona pənah aparmışdılar. Şair Nəccaşi. Həzrət Əlinin dövründə idi, şair Nəccaşi. Bu Nəccaşi belə idi. Bu Nəccaşini bir nəfər apardı, neynədi? Dedi ki, Ramazan ayında, dedi, gəl mənim evimə filan. Getdi, oturdu, ondan süfrəni açdı. Dedi, sən oruç tutmalısan. Dedi, yox, mən oruç tutmuram ki. Otur, Allah keçər günahınızdan. Nədir ki? Allah belə şeylərə görə adamı danlamaz. Allah buyurur, mənim qanunlarımda diqqətli olun. Deyir, yox, Allah danlamaz. Qiyamət günü deyir, soruşacaqlar, ma sələkəkum fissəqər, qalu ləm nəkum minəl müsəllin. Deyəcəklər, cəhənnəmə niyə düşdünüz? Deyəcəklər, birinci namaz qılmadıq. İkinci nədir? İkinci deyəcəklər ki, وَلَمْ نَكُنْ نُطْعِمُ الْمِسْكِينَ. Kasıblara baxmadıq, miskinlərə nədir? Yemək vermədik. Sonra nədir? وَكُنَّا نَخُوضُ مَعَ الْخَائِزِينَ. Batil düşüncədə olan, boş-boş hərəkətlər eləyənlərlə oturduq, durduq. Onlarla boş-boş şeylərə, boş-boş işlərə, bihudi işlərə neynədik? İşlərə, söhbətlərə məşğul olduq, belə olduq. Bir də deyir, qiyaməti ciddi tutmadıq. Quran ayəsidir bu, Müddəssir surəsində Allah bunları deyir. Müddəssir surəsində Allah buyurur ki, bunlar cəhənnəm əhli olacaqlar. Buna da dedilər ki, heç nə olmaz da, heç nə olmaz. Gəl heç nə olmaz. Mənim ürəyim təmiz olsun, mən Allahla öz rabitəm var, sən nə danışırsan? Dırnaqdır da nə olsun ki, laf qoyacam, əziyyət daxil. Dəsnamaz alıram, dəsnamazın qabağını alır. Dəsnamazın qabağını alan bütün maniyələri aradan qaldırmalısan. Bu da nədir? İstəyir dırnağı qəşəng görsənsin, amma nədir? Bu yandan da namaz qılır da. Deyir, yox, nə danışırsınız, nə var burada? Neyniyir? Allahın hökmünün üstündən keçir. Quran-ı Kərim buyurur ki, həmən adamlar, mömin adamlar o cür deyirlər. Vəl-hafidunə li-hududillah. Allahın həddlərini qoruyurlar. Allahın həddindən qırağa çıxmır. Allah deyib olmaz, olmaz. Allah deyib burada belə eləməlisən, belə eləməlisən. Bununla olmaz, olmaz. Bu formada olmaz, olmaz. Allahın həddini qorusan, buyurur ki, həqiqi mömin nədir? Allahın həddini qoruyandır. Həzrət Əli əleyhissalam bu oturdu bu süfrədə. Həmən Nəccaşi. Bu kişinin süfrəsində oturdu, yemək yedi. Yemək yandan sonra gətirdi içkini. Dedi, ki, nə olar? Artıq Ramazanda yiyib axı. Allahın bir hörmətini sındırdı. Sonra içkini də içdi. İçəndən sonra çıxdı küçəyə, yellənə gedir. Gördülər piyandı da bu. Sərxoşdur. Gətirdilər bunu. İslamında qaydaları var idi. İslamda məcburiyyət yoxdur. Məcburiyyət İslama gəlib gəlməməkdədir.
Orada başına döyə-döyə müsəlman eləməzsən. Amma bəzi qaydalar var, ictimai məsələlər, sən onlara riayət eləməlisən. Həzrət Əli əleyhissalam gətirdi bunu, dedi şallaqlayın bunu. Ramazan ayında yemək yemirsən, nə zəhərlənmirsən orada, eləmirsən də, indi içkilisən, çölə çıxırsan, Allahın hörmətin, mübarək ayın hörmətin sındırırsan, cəmiyyətdə sən pis bir dənə nə edirsən, təbliğat aparırsan. Var idi əvvəl belə şeylər, şərab evləri. Bu təbliğatdır. Əvvəl nədir, dükandır, onun içində şərab da olurdu, gedirdi alırdı. Şərab evi xüsusi belə şeylər görürdünüz, yox. Təbliğat. Baxın əzizlər, Həzrət Əli əleyhissalama dedilər ki, ya Əli, bu gedəcək, bu filan olacaq, bu gedir Muaviyyəyə qoşulacaq, bu sənin adamındır, bu səni tərifləyir, ya Əli. Bu səni tərifləyir, şair idi. Şeirlər yazır, səni dəstəkləyir. Həzrət Əli əleyhissalam dedi ki, Allahın qanunu. Allahın qanunu bunu tələb edir. İstəyir olsun mənim gözümün ağ-qarasın. Allahın qanunu budur, hökm icra olunmalıdır. Hökmü icra elədilər, durdu getdi, qovuşdu kimə? Muaviyyəyə. Niyə? Sabit qədəm adam deyil. Rəngə bürünən adamdır. Düzdür, orada bir dənə tarixi qəşən cümlə deyir. Muaviyyə görəndə bəh-bəh-bəh deyirlər, elə şair idi ki, o Muaviyyənin əleyhinə şeir yazırdı. Muaviyyənin adamları deyirlər, sən Allah bir də deyir görüm nə söz demirsən. Yəni o qədər güclü qələmə sahibidir. Həzrət Əli əleyhissalam buna deyir, lazım deyil mənə. Belə adamda deyir, mənə lazım deyil. Allahın hüququn, haqqın pozursa mənə lazım deyil. Həzrət Əli əleyhissalam deyir, hökm icra olunmalıdır. Muaviyyəyə qoşulanda dedilər, bəh-bəh, Nəccaşi gəlib, xoş gəlmirsən filan. Dedi, məni bura gətirən Əlinin ədalətidir, məni Muaviyyənin zülmünə gətirib. O Əlinin ədaləti idi, məni gətirdi. Harun əl-Rəşid. Harun əl-Rəşid, yüzüz necə olur? Bir dənə mənəvi bir məclis olurdu, Harun əl-Rəşid ağlayırdı hönkürdü ilə. Rəqqasələri də görürdü, başlayırdı rəqs eyləməyə, oynamağa. Belə idi. Əslində bu hədisi yadınızda saxlayın, əzizlər. Kiminsə ağlamağına, elə ağladı deyəsən mömindir, yox, elə deyil. Münafiqin də göz yaşı onun ovucunda olar. Hədis deyir, münafiqin də göz yaşı nədir? Ovucunda olar. Bu, əzizlər, ikinci məsələ nədir? İkinci dəstə özünü yalnız fikirləşən dəstədir. Bir dəstə sabit qədəm deyil, bir dəstə insanlar ancaq özünü fikirləşir, neyniyir? Bəzi yerlərdə yaxşıdır, bəzi yerlərdə pisdir. Məsələn, maddi məsələlərdə ancaq özünü fikirləşəsən, bu pis şeydir. Amma bir adam öz nəfsi ilə məşğuldur, başını salıb aşağı neyniyir? Bir daha bir uçulunu sudan çıxardır ki, günaha getməsin, harama getməsin, özü ilə məşğuldur. Bu bunu eləyir, eybi yoxdur da bunu eləyir, ən azı bunu eləyir. Üçüncü bir dəstə, onlar nədir? Allah yanında hörmətlidirlər. Onlar kimlərdir? Buyurur, o üçüncü dəstə nə rəngə bürünürlər, nə yalnız və yalnız özü ilə məşğuldular. Onlar həm özü ilə məşğuldular, həm də başqalarını götürüb aparırlar. Ancaq özü namaz qılmır. Namazı da birini gətirir. Ancaq özü məscidə getmir, yanında birini də aparır. Ancaq özü yaxşılıq eləmir, kimisə də neyniyir, yaxşılığa dəvət edir. Bu dəstə nədir? Allah yanında ən hörmətlilərdəndir. Buyurur ki, وَلَّتَكُمْ مِنْكُمْ أُمَّةً يَعْدُؤُونَ إِلَى الْخَيْرِ. Sizdən bəziləri var, onlar neynirlər? Onlar ən xeyirlidir, ümmətin ən xeyirliləridir, Allah buyurur, Peyğəmbər Əkrəm bizə çatdırır. Buyurur, ümmətin ən xeyirliləridir. Onlar başqalarını da neynirlər? Özü ilə aparırlar. Səmərət ibn Condab var idi, onun xurma ağacı var idi, bir dənə xurma ağacı məşhurdur.
Uşaqlar gedirdilər, o xurma ağacının budağı əyilmişdi qonşunun həyətinə. Bu qonşunun uşaqları da gedib o xurmadan yeyirdilər. Bu da dava, qırğın, sənin uşağın mənim xurmalarımdan yiyib, filan eləyib, belə eləyib, dava qırğın eləyirdi. Peyğəmbər dedi, onu çağırın, çağırdılar. Peyğəmbər dedi ki, mən sənə bir dənə o ağacın pulunu verim, sən neynə? Ver də qoy uşaqlar yesinlər, yoxsa alıram o ağacı. Dedi, yox. Mənim ağacım belə ağacdır, belədir, filandır, başladı tərifləməyə. Peyğəmbər dedi ki, mən sənə axirətdə, cənnətdə neynirəm? Bir dənə bağ söz verirəm. Cənnətdə bir dənə bağ. Cənnətdə bağ söz vermək, yəni elə özündə cənnətdəsin. Dedi, yox, mənə nisiyə lazımdır. Quran-ı Kərim buyurur ki, فَأَمَّا مَنْ عَتَى وَاتَّقَى وَصَدَّ بِالْحُسْنَى. Bir nəfər çıxdı ortaya. O neynədi? O gəldi, Əbu Dəhda adında bir nəfər idi. Gəldi, dedi, ya Rəsulallah, mənə icazə ver, mən gedib onu yoluna gətirəcəm. Dedi, necə? Dedi, mən eləyərəm. Getdi ona dedi ki, mənim falan yerdə bağım var. Dedi, hə. Dedi, o bağı verirəm sənə, o bir dənə ağacı ver. Dedi, sənin başın xarabdır. Bir dənə ağacı görə bu boyda bağı. Dedi, verirəm də istəmirsən, mənə bir dənə o ağacı lazımdır. Da dedi, dəlidir də. Daha bilmədi ki, onun axirətini əlindən satın aldı bir varla. Gəldi Peyğəmbərin yanına, dedi, ya Rəsulallah, almışam ağacı, Həzrəti Cəbrail nazil oldu. فَأَمَّا مَنْ عَتَى وَاتَّقَى. Bir dəstə var, onlar təqvalıdırlar və onlar neynirlər? Mallarından verirlər, təqvalarını qoruyurlar. وَسَدَّ بِالْحُسْنَى. Allahın vədini təsdiqləyirlər. Ahirətdə, yəni Allah bunu mənə verəcək. Sonra buyurur, فَسَنُيَسِّرُهُ لِلْيُسْرَى. Biz ona nədir? Rahat bir dənə yola əta eləyəcəyik. Alimlərdən biri deyir ki, bilirsiniz, bu ayə Allah nə demək istəyir? Bu ayənin şərhində deyir. Deyir, bunu eləyən adam, yəni əlini torpağa atacaq, qızıl olar. Allah onu deyir. Deyir, yəni əlini hansı qapıya atdın, açacaq. Mənəviyyat yolunda gözəl, rahat bir yol sənin üçün qoyacaq. Və əmma mən bəxilə və stəğna. Amma deyir, paxıllıq eləyənlər neynədilər? Özünü ehtiyatsız bildilər onlar. Ehtiyatsız bildi, paxıllıq elədi. Adam özünü harada, belə işdə harada özünü, ehsan harada eləməzsən, yaxşılıq harada eləməzsən, tövbə harada eləməzsən, istiğfar harada eləməzsən, yəni ahirətin artıq əlində olsun da. Belədir, ehtiyac bilməyəsən də o ahirətə. Buyurur belədir, وَكَذَّبَ بِالْحُسْنَى. Və qiyamətə, ahirətə, cənnətə nədir? Onlar iman gətirmədilər, yalanladılar. فَسَنُيَسِّرُهُ لِلْعُسْرَى. Onu da Allah buyurur nədir? Bir dənə çətinliyə vadar eləyəcəm. Onu bir dənə çətinliyə salacam. وَمَا يُغْنِ عَنْهُ مَالُهُ إِذَا تَرَدَّى. Və cəhənnəmə buyurur düşəndə, cəhənnəmə düşdü, Leyl surəsini oxuyarsınız, baxarsınız 5-dən 11-i olan ayələrdir. Deyir, cəhənnəmə düşəndə də onda onun malı da ona nədir? Fayda verməyəcək. Buyurur 4 şeyə diqqət edin. 1. Allahı tanıyın. Öz bacarığınızı bilin. Dünya və ahirəti tanıyın. Bu 4 şeyi tanısaz, buyurur siz Allaha rahat şəkildə yetişə biləcəksiniz, bu yolda qədəm ata biləcəksiniz, Allahdan da ümidinizi üzməyəcəksiniz, şeytan sizə yol tapa bilməyəcək. Bunlar olmasa, buyurur onda nədir? İnsan sabit qədəm ola bilməz. Allaha and verək, izzət-i cəlalından. Allah müfəal bizi
bu dində, bu yolda sabit qədəm olanlardan qərar versin. Allah'ın və İzzət-i Cəlalına, Allah Müteal bütün dualarımızı qəbul eləsin. İlahi Pərverdigarı aləm sənə and veririk İzzət-i Cəlalıva ya Rəbb. Günahlarımızı bağışlamamış bizi dünyadan aparma. İlahi Pərverdigarı aləm vətən keşiyində olan əzizlərimizi sağ-salamət istəklərinə yetir. İlahi vətəndən qıraqda olan əzizlərimizi qanim salim istəklərinə yetir. İlahi Pərverdigarı aləm dünyada müsəlmanları qalib, düşmənləri məğlub elə. İlahi sənə and veririk İzzət-i Cəlalıva, bizim şəhidlərimizi rəhmət elə. İlahi onları İmam Hüseynə qonaq elə. İlahi valideynlərinə səbir, kəramət elə. İlahi Pərverdigarı aləm yaralı olan əzizlərimizə də tezliklə şifa inayət elə. Bu dualar ki, xeyrimizədir, yadımıza düşmür, ilahi dualarımıza haqqımızda imza elə. Bütün dualarımızın qəbul olunmağından ötəri Peyğəmbər və ailəsinə səlavat.